Dostlar, hər vaxtınız xeyir olsun. Bir Xırdalanda tam mərkəzdə, əla bir yerdə. Köhnə bazarın, təzə bazarın yanı, prospekt yolunun kənarında, Ülkər Lahmacunun üstündə ikinci mərtəbədə yerləşən, 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşən və əla təmirli, əlində kupçası olan və görünən bütün əşyalar bir yerdə satılan mənzil çəkib sizə təqdim edirəm. İki otaqlı mənzildir. Bura mənzilin yataq otağı gənc ailənin yaşamağına və yaxud alıb dərhal 450-500 manata kirayə vermək optimal variantdır. Mənzilimizin isitmə sistemi kombidir. Aparat və radiatorlar quraşdırılıb. Super təmirdən sonra mənzildə yaşayış olmayıb. Geniş mətbəxi, həqiqətən ölçülər kifayət qədər genişdir. Mətbəx mebeli yeni quraşdırılıb. Giriş hissəsi seyf qapı, girişdə sağda belə bir sanuzeri, burada da bütün aksesuarlar quraşdırılıb, tam qaydasındadır. Burada isə geniş və zövqlə təmir olunmuş qonaq otağı. Burada da divarda kondisioner. Gördüyünüz bütün əşyalar mənzildə qalır. Qeyd etdiyim kimi isitmə sistemi kombidir. Buradan balkona çıxış var. Belə bir geniş balkon hissəsi. Orada kombinin aparatı quraşdırılıb və divarda şkaf. Qeyd etdiyim kimi kupça əldədir. Xırdalanın tam mərkəzi ideal təmirli mənzil təcili satılır. Ümumi sahəsi 54 kvadratdır. Qiymət 105 min manatdır. Bu da son deyil. Real alıcıya təbii ki, mənzilə baxdan sonra endirim olunacaqdır. Sizin də satışda mülkünüz, mənziliniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkür.